Salam, xoş gördük hər birinizinə. Bu gün neft haqqında danışacağam. Neft qeyri-filiz faydalı qazıntıdır və yanacaq kimya sənayisində istifadə olunur. Tərkibində 84.97% karbon, 4.15% hidrogen, 3.4% azot, kükürd və digər qarışıqlar var. Qrosnu yatağından alınan neft əsasən mənfi -11 ila -19 dərəcədə donur. Ondan alınan benzin və qaz ah neft isə mənfi -60 mənfi -70 dərəcədə dona bilər. Onu da qeyd edək ki, Qrosno Rusiya Federasiyasına daxil olan Çeçenistanın paytaxtıdır. Lakin Qazaxstanda yerləşən Mangistau yatağındakı neftin tərkibində parafin olduğuna görə bu neft müsbət 30 dərəcədə də dona bilər, yəni qatılaşır. Aviyasanayisində istifadə edilən saxa hətta -70 və -80 dərəcədə belə donmur. Yəni bu aviasiya şirkətində təyyarələrin uçuşu üçün istifadə olunur.